Hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Bu gün sizə 3 otaqlı bir həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq qonaq otağına. Bura bizim qonaq otağımızdır. Qonaq otağının pəncərəsi öz həyətinə baxır, həyətini də göstərəcəm. Evimiz təmirli, kombi sistemlər çəkilib, qaz, su, işıq daimidir. Evimizin birinci yataq otağı və ikinci yataq otağıdır. Burada hamamla ayaq yolsu. Evimiz ipotekaya yararlı. Buradakı mətbəx. Düşə evimiz həyətinə 5 daş kürsü üzərində tikilib. Buradakı həyətidir. Evimizin darvazası. Bax, biri maşın girən həyət. Buradakı evimiz. Çıxaq indi çöldən də sizə göstərim. Bax, bu da evimiz. Ətrafdakı tam yaşayışlıdır. Hazır kupça qiymətdəki 63.500 manatdır.